Salam, əz hörmətli səsəmiz, biz üstünə üçün dərmən düzəldəsiniz. Dərmənin resipi ən birinci sarımsağı əzirlər. Südü qaynadırlar. Helədir, o südü qaynadırsan sarımsağı əzənə kimi süddə qaynır. Əzib qutarırsan, soyumadan tez tökürsən sarımsağı. Sonra ilik olana qədər gözləyirsən. İlik olana qədər gözləməlisən ki, o xeyri daha çox olsun. Sağ olun. Ali, sen düzeltip sen. İyi çiğ. İyi doldu. Sen saklanmadı iyi çiğ. Buxarsız. Öz izadındı, özün izad edirsən. Hayata. Bu qabuqların yap verir bana. Qabuq da iç geçsin. Özün izad edibsən, indi içi qutarmazsın. Ana. Bu qabuqları buradan. Qabuğun çıxar. At bura. Ne yandırıyor? Önce. Ana. Bu kapı doludu. Sarımsağdı. Sarımsağdı. Sarımsağı kaynağına su içmez ziyan Kaynağına su içmez ziyan değil. Özünden uyuyup başlayacağız zaten yatmağa.